Şeyx Bəhayə Rahmatullah Əley o zaman ki Şah Safəvi bunu çağırır yanına ki Şeyx Bəhayə sən çox xidmətlərin olub, əziyyətlərin olub. İstəyirəm bir dəfə mən sənin xidmətində olum. Nə istəyirsən sənin xidmətində olum. Mən istəyirəm sənə bir xidmət görsədəm Şah Safəvi çox israr eləyir. Şeyx Bəhayə də ki mən heç bir şey ehtiyacım yoxdur. Bu qədər ki israrlısan eləyə bilərsən bir dəfə miniyini mənə verəsən Mən sənin miniyində gedəm, sən mənim yanımda piyada gedəsən. Rast gəl sən bu qədər ki, israrlısan. Deyir ki, bəli, e, hara gedəcək? Deyir, bir neçə məhəllə var. E, Ordan gedək, biz elə bir dövrə gəzək qayıdaq. Bir dövrə ora bir baş çəkək qayıdaq bizdə deyərlər. Şah səbəvi razılaşır. Miniyin verişi şeyx Bəhayi Rəhmətullah əleyhə özü də yanında piyada gəlirlər. O gənclərin yığıltdığı bir neçə məhəllələr var ki, orada gənclər çox olardılar. Şeyx Bəhayi atı ordan sürür. Cəssələr görürlər ki, Şeyx Bəhayi Şahsafəvinin atında, Şahsafəv də onun yanında piyada söhbət eləyə-elə -elə gedirlər. Elə bunların dövrəsindən bir dövrə gəzirlər, qayıdıb yenidən gəlirlər. Şahsafəv öz yerinə, Şeyx Bəhayi öz evinə. Əz qəzəz bir müddətdən sonra bir zaman Hoza-da tələbələrin sayı çoxaldı. Mədrəsədə dəhşətli dərəcədə gözlənilmədən artan bir tələbə kütləsi yarandı. Bu gün Şeyx Bəhail Şah Safaviyə deyir ki, Şah Safavi bilirsən, hani ya bu hozada bu qədər gözlədiyimizdən də artıq tələbə sayı çoxaldı. Kütləvi şəkildə e, gənclər hozya meyl elədilər. Çiçxir Şeyx Bəhail bilmirəm, səbəb nədir? Deyir, o zaman ki mən sənin atında, sənin atından gedirdim, sən də mənim yanımda piyada. Mən özüm e, bu işi bilərək nə elədim ki, həmin o gənclərin olduğu məhəllələrdə bir yerdə gedək, gəzək, qaydaq. Tağ gəncləri gördü ki, şah aləmin yanında piyada gedir, alim onun meniyində. Cəmahat alim olmağa meyllədilər, meylləndilər, şah olmağa yox.